Lənkəranda üzərinə ağac düşən şəxs həyatını itirib. Bədbəxt hadisə rayonun Darquba kəndi ərazisində baş verib. 54 yaşlı Baloğlan Babayev həyətində ağac kəsərkən onun üzərinə ağac parçası düşüb və o başından ciddi xəsarət alıb. Baloğlan Babayevi yaxınları Lənkəran rayon mərkəzi xəstəxanasına apararkən o yolda dünyasını dəyişib. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır.